Gəncədə evdən və bir neçə obyektdən oğurluq edənlər saxlanılıb. Kəpəz rayon polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri ilə şəhər ərazisindəki bir evdən, mağazadan, çayxanadan və aptekdən ümumilikdə 38 manat tütün məmulatı və məşrət əşyaları oğurlamaqda şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş Münasib Əhmədov və Mingəçevir şəhər sakini Orxan Nəsibzadə tutulub. Kəpəz polisinin keçirdiyi digər əməliyyatla 4 vətəndaşa məxsus avtomobillərdən, bir mağazadan və evdən məşrət əşyaları, ərzaq məhsulları, akkumulyator və magnitofon uğurlamaqda şübhəli bilinən şəhər sakini Sərdar Pənahov saxlanılıb. Araşdırmalar davam etdirilir.